imkan olmur. Vaxt olmur. İşdən, gücdən vaxt olmur, inansınız. Heç məzuniyyət görməmişəm. Elə əziyyət çəkmişəm bugünə kimi. 20 neçə ildir işləyirəm. Fəala süpürgəçi işləyirəm, istirahatım olur. Bizə həmişə məzuniyyət, şəxsi işimdir mənim. Məzuniyyətə çıxmışam mən 96-cı ildə. Bakı soyuducular, Çinar soyuducular zavodundan. Ondan sonra çıxmamışam. Çünki işləməmişim, evdəyim. Sonra da zavodlar ləğv olundu. Heç vaxt, elə işləmişik. Məzuniyyətdə olmamışam. 15 gün bundan qabaq çıxmışam məzuniyyətə. Məzuniyyətə getmək gözəldir, yetər ki, pul olsun. Çünki hər şey bu dəqiqə bahalaşıb, məzuniyyətə getmək də bu dəqiqə çox adama sərf eləmir. Yeni iş olduğuna görə, yeni təyinat olduğuna görə artıq bir ilin tamamında tam məzuniyyətimi götürmək. Bu ayın inşallah 18-ini. Həmişə işləmişəm, məzuniyyətə ildə bir yol çıxıram da. Keçən il avqustda çıxmışam. Deməli, haradasa 50 il bundan qabaq, Rusiyaya getmişəm, 40 il bundan qabaq. İş yox, biz yox dedim. Zulümdür çəkiriksə. Hadi nə var? İstirahat söhbəti yox, iş yeri yox. 61 yaşım var, hələ pensiya vermirlər. Bundan nə gözləyəsən? Qalmış öylə belə çörək puluna böyütəcək, Allahım da. Nə qalaq qalaq, zamana belə gəsir. Allah özü kərim, özü bilənməsən. Ya belə, istirahat nə olduğunu biz bilmirik. Biz həmişə məzuniyyətə qaydasında çıxırıq, vaxtı-vaxtında çıxırıq. İndi mən işləyəm, avqustun 5-6-sı yenə məzuniyyətə növbəm gəlir, məzuniyyət çıxacaq. Çıxmamışam. Niyə? Ona görə ki, hökumət işləmək, ömür boyu işləməmişəm. Dövlət işində işləyirəm, hər il çıxıram məzuniyyətə. Bu il də çıxacaqım inşallah. Biz elə həmişə işləmiş. Ya məzuniyyət nə olan şeydir, biz də bilmirik. Hələ bir gün oturdun evdə, 2 gün az qalarsın. Mən sonuncu tərəm, elə bu yaxınlarda çıxmışam, bir həftə bundan qabaq. 3 həftə 20 gün məcəd verirlər. Səsini 2 həftəyəm bir götürüb, sonra bir həftə, məsələn, 2 həftə sonra gəl söyləyəcək. Vaxtı-vaxtında verirlər məcədimizi. Ancaq qabırda dincələr, indi o, mən rahatçılığım yoxdur.